Bəxtim mənə yar ol deyib çağlaram. Yar olmasan de bəxtiyar ol görüm. Gələcəyə ümidimi bağlaram. Bir an sonra nə olacaq bil görüm. Yaz ayları çağıldayan sel misən? Yaz ayları çağıldayan sel misən? Bu dünyanı oyuncaq mı bilmisən? Həyat səni güldürəndə gülmüsən. Hünərin var ağladanda gül görüm. Dünyamızı yasa toya bölmüşük. Sevdamızı oda suya bölmüşük. Ömrümüzü günə aya bölmüşük. Min arzuya, min diləyə böl görüm. Min arzuya, min diləyə böl görüm.